Azərbaycan Dilli Vikipediyada bu il ölkəmizdə ilk dəfə keçirilən Milli Yaylaq Festivalı haqqında məqalə yerləşdirilib. Daha ətraflı növbəti sürətimizdə biləcəyik. Milli İlmlər Akademiyasının Mərkəzi İlmi Kitabxanasının Wikipedia Metodik Mərkəzinin könüllüləri tərəfindən yaradılan məqalədə iyulun 26-sında Gədəbəy rayonunun Düzyurt Miskinli yaylağında Azərbaycanda yaylaq və elat ənənələrinin yaşadılması və təbliği məqsədi ilə keçirilən Milli Yaylaq Festivalı barədə ətraflı məlumat verilib. Festivalın keçirildiyi Yaylaq Yurdu adlı etnoqəsəbədə yaşayış alaçıqları ilə yanaşı Cıdır Meydanı, Yaylaq Bazarı, Sənətkarlıq Güşəsi, Dədə Qorqud və Aşıq Ələsgər Ocağı, Yaylaq Yatağı, Pəhləvan Meydanı, Yaylaq Süfrəsi və digər tematik sahələr yaradılıb. Festival günlərində mədəni etnografik hissədə milli rəqslər, müxtəlif xalq mahnıları, səhnələri və oyunları təşkil olunub. Yaylaq kulinariya nümunələri təqdim edilib. Həmçinin tətbiqi sənət nümunələrinin nümayişi və satış sərgisi də təşkil olunub. Festivalın Milli Yaylaq Oyunları şərti adı altında keçirilən hissəsində qədim kökə söykənən yorğa at yarışları, milli güləş yarışı, çaparaq at yarışları, çoban güləşi, nümunəvi çıxışlar, at üstü milli oyunlar, zorxana, kəndirbazlıq və oxatma təşkil edilib. Yaylaq festivalının eko-etnoturizm hissəsində isə turistlər üçün köhnə ənənəvi üslubda düzəldilən alaçıqlarda qalmaq imkanı yaradılıb. Şərti olaraq 18-ci əsrin ənənəvi yaylağına səyahət də təşkil edilib. Mənsur Həsənov, Fatimə İsmayılova, Mədəniyyət xəbərləri.